Suriyanın şimalında, Fəratın şərqində, hansı ki bu ərazidə Türkiyə 9 oktyabr tarixində Barış Pınarı hərəkatını başlatmışdı və 22 oktyabr tarixində Rusiya ilə əldə edilən razılığa görə Barış Pınarı hərəkatı dayandırılmışdı və bir müddət idi həmin bu ərazidə sakitlik idi, yəni ara sıra atəşkəs pozulurdu və bugün aldığımız məlumata görə deməli Müdafiə Nazirliyi açıqlayıb, Türkiyənin Müdafiə Nazirliyi ki, hazırda ərazidə gərginlik var və bu gərginliyin qarşısını almaq üçün Türkiyə Silahlı Qüvvələri əlindən gələni edir. Burada gərginlik kiminlə yaranır? PKK, YPG terror qruplaşmasının üzvləri ilə. Hansı ki, razılığa əsasən həmin bu terror qruplaşmasının üzvləri Teləbiyyat, Rasulayl məntəqələrini azad etməli idi və bu ərazilər Barış Pınarı hərəkatı çərçivəsində yaradılmalı olan təhlükəsiz bölgəyə qatılmalı idi ki, burada da insanlar, yəni o insanlar ki, Türkiyə ərazisində yerləşmişdilər, miqrant olaraq söhbət Suriyalılardan gedir, həmin onlar həmin əraziyə qaytarılmalı idi və belə bir məlumat var ki, Türkiyə Barış Pınarı hərəkatının keçirildiyi ərazidə bir şəhid verib, 4 nəfər yaralanıb. Edilən açıqlamaya görə, deməli, bu şəhid və yaralı əsgərlərin olduğu avtomobil, yəni hərbi maşın əraziyə gedirmiş və bu zaman maşın aşıb, 5 nəfər yaralı xəstəxanaya çatdırılsa da onlardan birinin həyatını xilas etmək olmayıb və həmin şəxs, yəni əsgər şəhid olub. Barış Pınarı hərəkatının bizdə xəritəsi var. Ümumiyyətlə, Barış Pınarı hərəkatı nə idi? Barış Pınarı hərəkatı Suriyanın şimalında Türkiyə Silahlı Qüvvələri tərəfindən keçirilirdi və bu Barış Pınarı hərəkatını keçirməzdən öncə Türkiyə bir neçə dəfə Amerika və Rusiya ilə danışıqlar apardı və bildirdi ki, 30 kilometrlik dərinlikdə, hansı ki bu dərinlik Türkiyə ilə Suriya sərhətində olmalı idi və Fərat çayının deməli şərqində yerləşməli idi ki, 30 kilometrlik dərinlikdə təhlükəsiz bölgə yaradılacaqdı və bu təhlükəsiz bölgə yaradıldıqdan sonra təxminən 5 milyona yaxın Türkiyədə məskunlaşmış Suriyalı miqrant həmin bu əraziyə köçürülməli idi. Lakin nə Rusiya tərəfi ilə, nə də Amerika Birləşmiş Ştatları ilə razılıq əldə olunmadı. Məhz buna görə də Türkiyə 9 oktyabr tarixində artıq daxil oldu bu Türkiyə-Suriya sərhədində yerləşən Teləbiyyat və deməli Rasulayn hissəsinə nə əldə etdi? Türkiyə bu Barış Pınarı hərəkatını həyata keçirməklə 605 məskunlaşma məhəlləsi terrorçulardan yəni təmizləndi. 4219 kvadrat kilometrlik ərazidə nəzarət gücləndirildi. Nəzarət demişkən, son bir neçə gündür İdlibdə Türkiyənin nəzarət məntəqələri atəşə tutulur. Həmin bu nəzarət məntəqələrinin bizdə yerləşdiyi ərazinin xəritəsi olmalıdır. Həmin bu xəritəni təqdim edək ki, söhbət nədən gedir. Deməli, İdlibə hazırda Suriyanın müxalifət ordusu nəzarət edir və bu müxalifət ordusunun Suriyanın hökumət qüvvələri tərəfindən daima hücuma məruz qalması nəticəsində Türkiyə nəzarət məntəqələri qoydu. Söhbət 12 nəzarət məntəqəsindən gedir. Nəyə görə? Çünki baxsaq, İdlibin həmən qarşısında Hatay var və ümumiyyətlə Türkiyə ilə sərhəd olan ərazilər var ki, burada baş verən, istənilən gərginlik birbaşa Türkiyənin ərazilərinə təsir eləyir. Gəlin, Ali Semin eşidək. Ali Semin İdlibdə konkret nə baş verir? Bu barədə təfərrüatlar açıqlayacaq. Bölgeyi, özellikle İdlib'i geri almak istiyor muhaliflerden. Bunun için ciddi bir adım attığını görüyoruz. Yani bugüne kadar kontrol ettiği bölgeler her geçen gün artıyor. Yani İdlib'in güneyi ve güneydoğusu şu anda hemen hemen Esad rejiminin kontrolünde. Sarakip biliyorsunuz rejim kontrolüne geçti. Sarakip de çok önemli ve kritik bir bölge. Şu anda rejimin şeyine baktığımız zaman ilerlemesine, yani İdlib'in merkezine yaklaşık 15-16 kilometrelik bir uzaklıkta, mesafede Türkiye'nin orada 12 tane biliyorsunuz gözlem noktası var ve bu gözlem noktalarının geleceği ne olacak,
Yani İdlib aslında özetle söylemek gerekirse Türkiye-Rusya ilişkilerinde ve Suriye'deki dengeler açısından dönüm noktası olarak kabul edilebilir. Türkiye ne yapabilir burada? Rejime karşı kontrol ettiği ya da oluşturduğu, desteklediği Suriye Milli Ordusu'nu rejime karşı kullanabilir. Yani Türkiye'nin söylediği o. Yoksa Türk Silahlı Kuvvetleri yani İdlib'in dışına çıkıp Hama'ya kadar devam edecek, işte Esed rejimini püskürtecek, zaten bunu yapmak gibi bir niyeti yok. Çünkü o zaman Türkiye'yi işgalci ilan edecekler. Türkiye işgalci değil orada. Oradaki Türkiye'nin 12 tane gözleminin sebebi de barış gücü oluşturmaya çalıştığını görüyoruz Türkiye'nin orada. Ve bunu Astana sürecinde, 2017 yılının Mayıs ayında Astana sürecinde alınan bir karardır. Aslında buraya Türkiye aynı zamanda şunu da unutmamak gerekiyor. Astana süreciyle birlikte Türkiye, İran ve Rusya garantör ülkeler. Yani bu saldırıları sadece Türkiye'ye karşılık vermemeliydi bu rejimin saldırılarına. Aynı zamanda İran'ın da vermesi gerekiyordu. Türkiye için iki tane büyük risk var şu anda. Bir, İdlib'in rejimin kontrolüne geçtikten sonraki sürece baktığımız zaman burada 12 gözlem noktasının geleceği konusudur. İkincisi de İdlib'in içerisinde bulunan şu ana kadar, yani net olarak rakam söyleyeyim size, İdlib nüfusunun tabii iç göçle birlikte İdlib nüfusu şu anda 3 milyon 400 bin civarında bir nüfusa sahip. Daha fazla da 4 milyon da bahsediliyor. Şimdi bunlar eğer Rijen bu bölgeye girmiş olursa bunların en az 2 milyonuna yakını sivilin Türkiye sınırına kaçma ihtimali, göç etmek zorunda kaldığı ihtimali yüksek. Onun için Türkiye bir kere bir göç dalgasıyla karşı karşıya kalma ihtimali var. Bu da Türkiye'nin artık sabrının taşındığını ve bundan sonraki süreçte zaten Türkiye'de 4 milyona yakın Suriyeli mülteci var. Bunun üzerine de 2 milyon ya da 1 milyon gelmesi Türkiye'yi çok ciddi hem mali olarak, ekonomik olarak, hem güvenlik açısından hem de alan olarak, yani bunlara çadır kurmak, bunlara İHŞ oluşturmak çok zordur. O yüzden Türkiye için ikinci bir liste göç dalgasıdır. Az sonra Abdullah Ağar hərbi və təhlükəsizlik məsələləri üzrə ekspertində bu məsələyə şərhini işləyəcəksiniz. Öncə onu deyim ki, bugün gözlənilir ki, Rusiyadan nümayəndə heyəti İdlibdə ümumilikdə baş verən məsələləri, Türkiyənin nəzarət məntəqələrinin təhlükəsizliyini və Suriyanın hökumət qüvvələrinin bu nəzarət məntəqələrindən geri çəkilməsini müzakirə etmək üçün Türkiyəyə gəlsin və hələ ki bu barədə məlumat yoxdur, onlar gəliblər yoxsa yox, bu nümayəndə heyətinin tərkibində ən son məlumat bundan ibarətdir ki, Rusiyanın xarici işlər naziri Sergey Lavrov da ola bilər və Türkiyənin xarici işlər naziri Mevlut Çavuşoğlu belə bir açıqlama etmişdi, bildirmişdi ki, nə olursa olsun Türkiyə öz nəzarət məntəqələrini həmin ərazidə saxlayacaq və geri çəkilməyəcək Türkiye ve her zamanda Türkiye özünü müdafiye haklarından en sert şekilde istifade edecek. Tabii ki eğer Suriye'nin hükümet güvveleri bu nezaret mentegelerini yeniden ateşe tutarsa, çünkü bir neçe gün bundan önce Türkiye'nin nezaret mentegelerinin ve imumiyetle İdlib'in ateşe tutulması Türkiye herbiçilerinin şehit olmasıyla neticelenmişti ki hemen arazide Rus herbiçilerinin de şehit olduğu bildirilirdi. Buna görə də İdlib'də hücum eləyən Suriyanın hökumət qüvvələrini dəstəkləyən Rusiya tərəfi ona görə danışıqlar təklif etdi hər iki tərəf bir-birinə ki, bəlkə bunun bu cür çözüm yolu ola bilər. Abdullah Ağrı eşidək, görək bir hərbi və təhlükəsizlik məsələləri üzrə ekspert kimi o necə baxır bütün bu gərginliyə? Türkiyə ilə Rusiya arasında gelişen hem savunma sanayisinde, hem enerji alanında, hem diğer enerji nakil hatlarında, hem de nükleer enerjide ve diğer ekonomik ve stratejik ilişkiler. Şimdi bunlarla ilgili ortaya çıkan büyük riskler var bu sahadaki yeni denklem üzerinde. Şimdi saha
düzeltilmesi başarılabilirse açıkçası diğer alanlarda ortaya çıkan riskler de bir şekilde süspanse edilebileceğini düşünüyorum ben. O yüzden sahada ortaya çıkan fiili durumun her tarafın razı olabileceği bir şekilde çözümlenmesiyle ilgili çok önemli bir adım bu heyetin gelmesi. Erdoğan Şubat ayının sonuna kadar bir süreç tanımladı. Yani bu Şubat'ın sonuna kadar Astana mutabakatına da uygun olacak şekilde bir şekilde gözlem noktalarının ötesine çekilmesiyle problem aslında bir şekilde çözümlenmiş oluyor. Ama bu saatten sonra rejim girdiği bu alanlardan çıkar mı? Açıkçası bu ancak müzakerelerle belli olacak bir şey. Bunu göreceğiz. Ama Türkiye şu an hani Astana mutabakatında ne vardı? 15 ila yani gözlem noktalarından itibaren 15 ila 30 kilometrelik derinlikte terörist unsurlardan ve ağır silahlardan temizlenecek. M4 ve M5 karayollarının güvenliği sağlanacak ve ulaşım açılacak. Şimdi bu bir şekilde rejim ve Rusya'nın yapmış olduğu İdlib etkisi bunu bir şekilde fiili olarak büyük oranda oluşmasını sağladı. Şimdi tabii Türkiye burada gözlem noktalarından çıkmayı istemiyor. Çünkü aynı zamanda ulusal onura denk gelen bir tarafı da var bunun. Şimdi bu problem yine Astana mutabakatı üzerinde çözülebilir. Ama problem şu açıkçası. Yani birinci problem şu. Rejim ele geçirmiş olduğu, yani gözlem noktalarından itibaren ele geçirmiş olduğu alanlardan çıkmaya razı olur mu? Ruslar razı olur mu? İkinci problem de açıkçası bu çok kronik bir mesele. M4 ve M5'in üzerindeki alanlardaki terör örgütlerinin varlığı meselesi. Bu meselenin çözülmesi bundan sonraki süreçte en önemli konulardan bir tanesi olacak. Türkiye ile Rusya arasında gelişen... Bəli, Türkiyənin Müdafiə Nazirliyindən yeni bir açıqlama var. İdlibdəki nəzarət məntəqələrimiz öz fəaliyyətinə davam edə bilmək üçün həm hərbi sursatlarla, silahla və hərbi texnika ilə təmin edilib və onlar özlərini tam şəkildə qoruya bilmək belə deyək, bacarığına malikdirlər. Yəni, özlərini qoruya bilərlər, əgər bu nəzarət məntəqələrinə, yəni İdlib ətrafında olan 12 nəzarət məntəqəsinə yenə Suriya hökumət qüvvələri tərəfindən hər hansısa bir hücum olarsa İdlibə baxaq. İdlib haradır? Türkiyə ilə Suriya sərhəddidir və bu ərazidə baş verən son gərginliklər ümumilikdə 1 milyona yaxın Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğanın dediyinə görə Suriyalının yenidən qaçaraq Türkiyə-Suriya sərhəddinə sığınmasını ilə nəticələnib. Nə olacaq? İdlibdə gərgin yaradan qaldırılacaq, yoxsa yox? Türkiyə fevralın sonuna qədər vaxt verib Suriyanın hökumət qüvvələrinə, bugünsə Rusiya bu məsələni məhz Türkiyə ilə müzakirə edəcək. Real TV-ni izləməkdə davam edəyim.